Sen bilmem bak. Siz ne istiyorsunuz benden? Çekilin buradan. İçerim sen demedim mi lan? Mürtet sağ mürtet. Hiç aklı var. Adalet olun buradan. Hadi olun buradan. Dağılın tez. Şöyle şahit. Mirzə Səfər, Ne buyurursa o? niyə yoldan çıxmırsan? Qorxmursan atlar səni ayaqlar? Axı Allah Teala bu heyvanlara ağıl verib. Allah yaxşı ki baxlara ağıl verməyib, yoxsa işimiz fəna olardı. Bir gün biz onları faytona qoşanda, o bir gün onlar bizi faytona qoşub minərdi. Hı? Bu xalqda gündən günə qudurub başa çıxır. Hər qorqoduq da özün adam yerinə qoyur. Sür gedək. Baho, Mirzə Səfər. Əlinin papağını vəli qoysa başına, bir qurunun oduna yandı neçə yaşımız. Papaq nədir dedilər, təki məcməylərdə, papaq kimi tikəlsin pulovumuz, aşımız. Papaq nədir? O bizim atamız, qardaşımız. Fələyin qafazından papaq getsə xirtdəyə, vay o gündən papağı dikəltməyə başımız. Baş qurbandır papağa, papaq başdan ucadır, sağ ikən papağımız, öləndə başdaşımız. Bax, mənim şair Mirzəmə bir pürrəngi çay. Hacının hüzuruna nə vaxt gedirik? Könlümə yaman elçiyə düşüb. Amma qorxuram, nəmnüm eləyə ha. Hacının minnəti olsun ki, mənim tək oğlan onun qızını istəyir. Cavanam, özümə görə hörmət sahibiyəm. Yeməyə çörəyim, giyməyə paltarım var. Hacı qızını məndən artıq oğlan ələ verəcək. Adamın sərvəti çox olanda gözləri yaxşını pisi seçmir. Birdən hacı səni özünə yaraşdırmadı. Hı? Yaraşdırmadı? Yaraşdırar. Demə Məcnuna dəli, bəlkə də Leyla dəlidir. Eşq olan yerdə bütün aqil dalan dəlidir. Kamyab əmi. Əgər kişi sənsə, başına papaq qoymusansa, düzünü söylə Kamyab əmi. Ne olsun ki senin var dövlətin başından aşır? Ha? Susursan. Gördün susur. Bax sen benim rəhmətli atamla birlikte papaqçılıq eləyərdin. Elə deyir Kamyab əmi. Hər qəpiyi nərdivanın altına qoya qoya qalxımsan lap yuxarı. Ha? Lazım gəlsə mən də nərdivan qoyub qalxaram onun yanına soruşaram. Atamla dost olduğun yanından çıxır. Onsuz da qızın üçün məndən yaxşı nişanlı tapa bilməyəcəksən. Çünki mən sənətkaram. Sənsə. Olsa. La la li la la lam la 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 li li lam la la li la la lam la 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 li li lam. Düz deyirəm sen.
müşamile verilesi kızım yoktur. Onu parça parça eleyip itler atarım ama bana vermem. Buna bak kör nağız behemeliyim. Cedenin biri cede, Şamil yok bir mamil. Dost, bir kız yolunda özüne bu kadar əzab-əziyyət vermə. Biz seni öz dəyilinə yetirməsək, onda gərək papaqlarımızı verək, itə. Allah'ın min derdi varsa, min bir dermanı da var. Biz hökmən gərək Hacı Şamyabın qızını qaçırdaq. Ancaq qızın razılıq olsun. Kız razıdır. Onda xəbər göndər. Hamı yatandan sonra qız çölə çıxsın. Apar qəmimgilə. Heç kəsin ağlına gəlməz ki, qız Həsən Ağagildədir. Heç kəs də cürət eləyib ora ayaq basa bilməz. İşdən keçəndən sonra əminə xahiş elər ki, Hacı Şamyabı yola gətirsin. Hacı Şamyabın muma dönməsi üçün əmmin bircə kəlməsi kifayətdir. Ha, necədir? Dostlar. Allah sizi bana çok görmesin. Onda bizim için bir oyuna görək. Oynamak istiyorum. Çarara! Dostlar, öyle kimi borçluyam size. Can. Bugünkü cemaatin harcını ben veririm. Al! Allah sana da saklasın. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam 5000 manat enam alacak. Ay çaman, Hac Kamyab'ın kızının yerini diyen adam
Hacı Kamyap, siz vaat eləmisiniz ki, kızınızın yerini kim dese, ona 5000 manat ənam vereceksiniz. Vaadinize əməl etmek vakti gelip çatmıştır. Danışan, neyinize lazımdır? Size kömək etmək diyen bir şəxs, 5000 manatı Çarvadarlar qəbirstanlığında birinci qəbrin ayak tərəfində taşın altına koyarsınız. Pul orada tapsaq, kızınızın harda olduğunu bileceksiniz. Çarvadarlar qəbirstanlığında birinci qəbrin ayak tərəfində böyük taşın altına koyarsınız. Pul orada tapsaq, kızınızın harda olduğunu bileceksiniz.